Birinci günün duası. Allah'ım, bugün mənim orucumu həqiqi oruç tutanların orucundan və durub sənə ibadət etməyimi ibadət edənlərin ibadətindən hesab et. Məni bu ayda qafillərin yuxusundan oyat. Bu ayda günahımı bağışla, ey aləmdəklərin məbudu. Məni bu ayda əf et, ey günahkarları əf edən. Bismillahirrahmanirrahim. Allahümme ceal siyami fihi siyame s-saimin ve qiyami fihi qiyamel qaimin ve nebbihni fihi ennumetil gafilin ve hebli cürmi fihi ya ilahel alemin va'fu anni ya afiyen anil mücrimin. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem, bizi izleyen herkese. Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, artıq rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayına daxil olduq. İnanın, uca Rəbbimizin boynumuza minnət qoyaraq bizi belə rəhmət dolu bir aya yaşamağı, bu ayda oruc olmağı, namaz qılıb, uca Rəbbimizə ibadət etməyi bizə nəsib etdiyinə görə nə qədər şükürlər, həmdlər, sənalar etsək azdır. Bugündən etibarən siz, möhtərəm tamaşaçılarımızla mübarək Ramazan ayının gündəlik dualarının şərhi haqqında danışacaq. Və birinci günün duası belədir. Allahümme ceal siyami fihi siyame saimin. Ey mənim Allahım, bugün mənim tutduğum orucu həqiqi oruc tutanların orucundan və qiyami fihi qiyamel qaimin və etdiyim ibadəti sənin üçün həqiqi ibadət edənlərin ibadətindən və nəbbihni fihi ennumetil gafilin. Ey mənim Allahım, məni qəflətdə yatanların yuxusundan ayıld. Vahəbli cürmi fihi ya iləhəl aləmin. Ey aləmlərin Rəbbi olan Allah, mənim günahlarımı bağışla. Zafu anni ya afiyən ənil mücrimin. Etdiyim bütün günahları əff et. Sən günahkarların günahını əff edən və bağışlayansan. Möhtərəm tamaşaçılar, biz mübarək Ramazan ayının ilk duasına möhtəşəm bir duala giriş edirik, möhtəşəm bir duayla başlanğıc edirik. Çünki tarix boyu Adəm övladı, bəşər, insanlar daima Allahla rabitə qurmaq, yenilməz qüvvət qüdrət sahibi olan Allahımızla ünsiyyət qurmaq istəyir. Dua bunun üçün ən bariz bir vasitədir. Necə ki, sonuncu Peyğəmbərimiz salavatullah kəlamlarının birində buyurur, Əd-dua silahul mümin və imadud din. Dua müminin silahı və dinin isə sütunudur. Uca Rəbbimizlə biz rabitə qurmağımız üçün mütləq şəkildə gözəl və qəlbimizdən gələn sözləri dilimizə rəvan etməliyik və israrla Rəbbimizdən özümüz və bizi istəyən bütün doğmalarımız, çevrəmizdə olan insanlar üçün israrla dua etməliyik. Qur'an-ı Kerimdə Əl-Bəqərə surəsində uca Rəbbimiz buyurur, وَإِذَا سَأَلَكَ عِبَادِ عَنِّي Əgər bəndəm bir şey haqqında məndən istəyə, dua edə, mən onun çağırışına cavab verərəm deyə. Və o Allah ki, bizə, bizim şah damarımızdan bizə yaxındırsa, niyə Rəbbimizə dua etməyək, niyə özümüzü bağışlatmayaq? Və məhz belə bir möhtəşəm günün duası ilə başlanğıc edirik. Allahım, mənim bugün tutduğum orucu həqiqi oruc tutanların orucundan, sənin üçün qalxaraq ibadət etdiyim ibadətimsə, sənə həqiqi ibadət edənlərin ibadətindən qərar ver deyə duanın başlayırıq. Buradan məlum olur ki, və bu qənaətə gəlir ki,
Hər oruc tutanın orucu, hər namaz qılanın da namazı uca Rəbbimizin dərgahında qəbul deyil. Təbii ki, əməllər qəbul edən Allahdır. Burdan ruh düşkünlüyü yaranmasın. Amma çalışaqın ki, həqiqi oruc tutanların cərgəsinə, həqiqi ibadət edənlərin sırasına özümüzü qata bilək. Çünki bəzi insanlar oruc olaraq, oruc ibadətini yerinə yetirərək, amma gözün haqqını əda etmir, qulağın haqqını əda etmir, ağzın haqqını əda etmir. Yəni, bəziləri yalnız aclıq və susuzluqdan başqa bir şey etmir və oruc ağza görürsən, yenə yalan danışır, oruc olduğu halda naməhrəmə baxır, gözün haqqını əda etmir. Yəni, digər aylarda elə etdiyi günahı elə oruc halında deyilir və sonda, günün sonunda ac və susuz qalmaq qalır. Ona görə günün duasında buyurur ki, Allahümmə cəal siyami fihi siyamə saimin. Ey mənim Allahım, bugün mənim tutduğum orucu sənin üçün həqiqi oruc tutanların orucundan qəbul et deyə. Çünki, möhtərəm tamaşaçılar, bu lənətlənmiş və uca Rəbbimizin dərgahından qovulmuş iblis bizim etdiyimiz bütün əməlləri bizdən almağa çalışır və o uca Rəbbimizin dərgahından qovulduqda belə bir əhd bağlamış ki, qalə fəbi'izzətikə ləuqviyənəhum əcma'in illə ibadəkə minhumul müxləsin. Bəndələr arasında insanları azdırmağa çalışır. Deməli, iblis uca Rəbbimizin izzət və cəlalına, qüdrətinə and içir. Deyir, fəbi'izzətikə, and olsun sənin izzət və qüdrətinə ki, Adəm övladının hamısını haqq yoldan sapındıracam, illə ibadəkəl müxləsin, yalnız sənə xalis niyyətli olan insanlardan başqa. Deməli, biz orucumuzda ixlaslı olmalıyıq, ibadətimizdə ixlaslı olmalıyıq ki, o iblis uca Rəbbimizin izzət və qüdrətinə andını öz andında sadiq qalaraq bizim tutduğumuz orucu, qıldığımız namazları əlimizdən almasın. Və bunun üçün biz əzim göstərməliyik, mücadilə etməliyik və duanın ardında buyur, وَنَبِّهْنِي فِيهِ اَنَّوْمَةِ الْغَافِلِينَ Allahım, məni qəflətdə olanların yuxusundan ayılt. Bəzən insan görər, amma görməməzlikdən gələr. Bəzən eşidər, amma eşitməməzlikdən gələr. Qəflət yuxusundan insan ayılmalıdır. Yaşadığımız mühitdə, cəmiyyətdə bəzi hadisələr baş verir ki, bizim qəflətdən oyanmağımıza səbəb olur. Ya hər hansı bir ölüm hadisəsi, ya yox, qəzası, avto qəzalar, bir insan sanki mən yatmışdım, yuxudan oyandım deyə. Ona görə çalışaqın uca Rəbbimizin bizə möhlət verdiyi, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında biz qəflət yuxusundan ayılaq. Allah bizi nə üçün yaradıb, biz nə edirik, ya etmirik, ya etmə fikrini belə fikrimizdən keçirmirik deyə bu barədə düşünməliyik. Allahım, məni qəflətdə yatanların yuxusundan, qəflət yuxusundan ayılt, oyat deyə. Və ardıca duanın son hissəsində Allahım, mənim günahlarımı bağışla, çünki sən günahları bağışlayansan. Biz dua etməklə özümüzü bağışlada bilərik. Uca Rəbbimizdən etdiyimiz duaların qəbul, tutduğumuz orucularınsa ali dərəcədə qəbul olmasını diləyirik. Diqqətiniz üçün təşəkkür edirəm. Orucunuz və namazınız qəbul olsun.